AzərEnerji Respublikanın şimal-şərq rayonlarının, eləcə də Abşeron yarımadasının enerji təchizatında mühüm əhəmiyyət kəsb edən, Rusiya və Azərbaycan enerji sistemləri arasında yük mübadiləsini həyata keçirən, strateji əhəmiyyətli 330-220-110 kilovoltluq yaşma yarımstansiyasını əsaslı şəkildə yenidən qurur. Enerji sistemi üçün mühüm düyün nöqtəsi olan yaşma yarımstansiyası 50 il əvvəl tikildiyindən istismar müddətini başa vurmuşdu. Bu səbəbdən də tez-tez qısa qapanmalara, enerji sistemində qəza vəziyyətinin yaranmasına səbəb olurdu. Bunun üçün müasir tələblərə cavab verən yeni avadanlıqlar quraşdırılmaqla avtotransformatorlar daha güclərlə əvəz edilir. Açıq paylayıcı qurğular genişləndirilir. Yarımstansiyada müasir avadanlıqlara təchiz ediləcək yeni inzibati idarəetmə binası tikilir. Məsafədən idarə olunan müasir SCADA dispetcher sistemi yaradılır. Onu da qeyd edək ki, yaşma yarımstansiyasına yeni tikilən Qobu yarımstansiyasından 42 kilometr məsafədə 330 kilovoltluq yüksək gərginlikli elektrik xətti çəkilir. Ən əsası isə yaşma yarımstansiyasında reaktiv gücün kompensasiyası istiqamətində əhəmiyyətli layihə gerçəkləşdirilir. Azərbaycan enerji sisteminin iki əsas düyün nöqtəsində şuntlayıcı reaktorlar quraşdırılıb ki, onlardan biri məhz Respublikanın şimal-şərq rayonlarını, eləcə də Abşeron yarımadasını əhatə edən 330 kilovoltluq yaşma yarımstansiyasında, digər reaktor isə Qarabağ və ətraf rayonları əhatə edən 330 kilovoltluq Goranboy paylayıcı məntəqəsində quraşdırılıb. Azərbaycanın enerji sisteminin iki əsas düyün nöqtəsində qoyulan şuntlayıcı reaktorlar yüksək gərginlikli 330 kilovoltluq elektrik verilişi xətlərinin tutum reaktiv gücünü qəbul edərək tənzimləyəcək. Xətlərin ötürmə qabiliyyətini artırmaqla bərabər texniki itkiləri azaldacaq və bununla yükün keyfiyyətini yüksəltməyə, böyük miqdarda elektrik enerjisinə və maliyyə vəsaitinə qənaət etmiş olacaq.